Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Her hafta karantin kaydalarında yumuşalmalara gidilir. Bu haftada yumuşalmaların olması gözlenir. Bu hafta Şenbe Bazar günleri İctimai Nəqliyyat ve İri Ticaret Mərkəzləri fəaliyyətini bərpa edəcək. Azad Qadinas haber verir ki, bununla bağlı danışan tibb üzrə fəlsəfə doktoru Vasif İsmail bildirib ki, bununla bağlı qərarı operativ qərargah verir. İctimai nəqliyyatın Şənbe Bazar günləri açılması heç bir fəsadı olmayacaq. Bu məsələdə operativ qərargah öz planı üzrə gedir. Heç kimi də dinləmir. Karantinin uzadılması Azərbaycanda yoluxma dinamikasından asılıdır. Əgər yoluxanların sayında azalma davam edərsə, karantin qaydalarında yumuşalma davam edəcək. Lakin yoluxma dinamikası artarsa, yenidən sərtləşməyə gedilə bilər. Yaxın günlərdə iri ticarət mərkəzlərinin açılacağını düşünmürəm. Ümumilikdə isə pandemiyanın 3-4 il davam edəcəyi gözlənilir.